axşamınız xeyir. Noyabr ayının 9-unu olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz olacağı bildirilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağıntısız hava şəraiti müşahidə ediləcək. Gecə 4-8 dərəcə isti, gündüz 11-16 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağmursuz keçəcəyi bildirilir. Temperatur gecə 5-10 dərəcə isti, gündüz 13-16 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsin Qədəbəydə yağıntısız keçəcəyi gözlənilir. Hərarət 1-5 dərəcə isti, gündüz 5-13 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzuli rayonlarında yağmursuz hava şəraiti üstünlüyü təşkil edəcək. Sinoptiklər gecə 5-9 dərəcə isti, gündüz 12-17 dərəcə olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın yağıntısız keçəcəyi bildirilir. Gecə 5-10 dərəcə isti, gündüz 12-15 dərəcə. Dağlarda gecə 1-3 dərəcə isti, gündüz 4-8 dərəcə olacaq. Mərkəz Aranda yağmursuz hava şəraiti üstünlüyü təşkil edəcək. Termometrlər gecə 4-7 dərəcə isti, gündüz 12-17 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntısız keçəcəyi bildirilir. Hərarət gecə 4-8 dərəcə isti, gündüz 13-17 dərəcə. Dağlarda gecə 0-3 dərəcə isti, gündüz 4-8 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 7-11 dərəcə isti, gündüz 12-16 dərəcə olacaq. Gəncə şəhərində havanın yağıntısız olacağı gözlənilir. Gecə 8, gündüz 16 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyi ilə sağ olun, salamat qalın.